Salam hörmətli YouTube izləyiciləri və kanalımın abunəçiləri. Bu gün mənə növbəti paket gəlmişdir. Çin Xalq Respublikasından. Paketin maraqlı cəhətlərindən biri odur ki, gördüyünüz kimi paket bir dəfə açılmış, sonra skotçla təzədən bağlanmışdır. Yəqin ki, bizim gömrükdə bunu ediblər. Ümid edək ki, Çindəki məhsullardan götürüləni və itəni olmayıb. Deməli, paket izləmə nömrəsi yoxdur. Üzərində çəkisi 210 qram qeyd olunmuşdur. İndi isə paketi açaq. Bu kəsilmiş yerindən açaq. Deməli, gələn məhsullarla sizi tanış edim. Birinci məhsul bu cür lehim soran belə demək mümkünsə cihazdır. Deməli, lehimlərin hissənin hər hansı bir deməli, lehimlərin hissədən deməli, quruluşunu götürmək üçün palnikin deməli, uc hissəsini həmin yerə qoyuruq. Sonra bunu porşenini bu formada sıxırıq və bura yaxınlaşdırmaqla düyməni sıxırıq və içərisindəki oradakı həmin lehim bu hava poşeni vasitəsilə deməli cihazın içərisinə deməli daxil olur. Bunun ucu, onu qeyd edim ki, uculuğu yanmayan materialdandır. Kifayət qədər deməli maraqlı və lazım olan bir əşyadır. Sonra 2 ədəd bu cür driver almışam. Bu driverlər LED lampalar üçündür. Deməli, 1-4 watt wattlıq LED lampalara istifadə olunur. Yəni, lampaların içərisində işıqlandırmaq üçün istifadə olunur. Bu da həmin satıcıdan alınmışdır. Sonra bu cür deməli, balaca mini su pompasıdır. Bunun barədə YouTube kanalında kifayət qədər videolar var. Kiçik miniatür ölçüsünə olmağına baxmayaraq deməli, suyu kifayət qədər təzyiqlə vurmağı bacarır. Bir hissəsi deməli, giriş və çıxış hissədir. Gördüyünüz kimi iki dənə mənfi müsbət qütblü deməli, şunur da vardır. Deməli, üzərində gücün 4.8 watt olduğu qeyd olunmuşdur. 12 voltluq sabit cərəyanla deməli, işləyir. Bundan sonra sınaq testlərini edəcəm. Bu da yaxın bərkitmək üçündür. Sonra digər bir məhsul avtomobil üçün adaptördür. Ümumiyyətlə, avtomobil adaptörlər müxtəlif cür olur və müxtəlif qiymətdə, o cümlə müxtəlif gücə. Ən əsas odur ki, deməli, istifadə olunan cihazın cihaz üçün tələb olunan gücü verə bilsin. Bu 12-24 volt deməli, sabit cərəyanla işləyir. İki çıxışı vardır, gördüyünüz kimi yuxarı aşağı. Deməli, bir çıxış 1 amper, ikinci çıxış 2.1 amperə qədər deməli, gücə malikdir. Daha sonra deməli, bu cihaz dimmerdir, yəni 220 volt daxil olunur, yəni daxil olur və istənilən gərginliyi dəyişən cərəyanı bu dəyişən rezistoru fırlatmaqla almaq mümkündür. Maraqlı cəhət odur ki, bu məhsulu mən bu paketlə, bu partiyadan sifariş etməmişdim. Bunun yerinə başqa bir cihaz sifariş etmişdim ki, hansı ki o da deməli, fotorelədir, 220 voltdan işləyən. Deməli, lampaya birləşdirilir və gündüz vaxtı sönülü vəziyyətdə olur, gecə vaxtı isə avtomatik qoşulur. Həmin cihaz bu paketlə birlikdə gəlməyib, əvəzində isə bu məhsulu göndəriblər. Deməli, satıcı ilə əlaqə saxlamağa çalışacağım ki, burada səhvlik olub, yəni
sifariş olunan məhsul başqadır, gələn cihaz başqa. Və sonra yəni satıcı ilə yazışmalar aparacağam. Deməli aldığım məhsulların qiymətlərini sizə deməli bildirim. Həmin bu deməli lehim soğuran 1 dolar 77 sent deməli qiymət məbləği alınmışdır. Sonra bu mini pompanın qiyməti 4 dolar 49 sent təşkil edir. Bu 2 ədəd driverin qiyməti isə birlikdə 1 dolar 98 sent təşkil edir. Onu da qeyd edim ki, bu driverlər 4-5 watt deməli LED lampalar üçün nəzərdə tutulmuşdur. Yəni gücə malikdir. Və bu avtomobil adaptörünün qiyməti isə 1 dollar 17 sent təşkil edir. Cəmi gücü 3 cərəyan şiddəti 3.1 amperə bərabərdir. Bu relin parametrlərini deməli qeyd etdim. Yəni gərginliyi aşağı salır və bununla bağlı maraqlansanız mənim əvvəlki videolarımda bu məhsul barədə məlumat vardır. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər.